Bakıda gənc oğlan intihara cəhd edib. Hadisə Səbail rayonu Bibi Heybət qəsəbəsi Namiq Quliyev küçəsi ev 22-də qeydə alınıb. Belə ki, 1991-ci il təvəllüdlü Xalıqov Elmir Heybət oğlu yaşadığı evin eyvanından özünü iplə asıb. Ancaq anası onun bu əməlini vaxtında aşkarlayaraq dərhal Elmir Xalıqovu xilas etməyə çalışıb. O, oğlunun ayaqlarından tutaraq saxlayıb və qonşuları köməyə çağırıb. Elmir Xalıqov xəstəxanaya yerləşdirilib və vəziyyəti ağırdır. Faktla bağlı araşdırma aparılır.